Belarusda Ukrayna ve Rusya arasında danışıqların ikinci mərhələsi başlayıb. Yeni Avaz.com haber verir ki, bu barədə Prezident Aparatı rəhbərinin müşaviri Mikhail Podolyak Twitterdə məlumat yayıb. Gündəmdə olan mövzular dərhal ateşkəs barışıq, dağıdılmış və ya daim ateşə tutulan kənd və şəhərlərdən mülki əhalinin çıxarılması üçün humanitar dəhlizlərin açılmasıdır. Sizlərə Astara və Lerik dağlarında yüzlərlə dağ çiçəyindən yetişdirilən 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.